Salam əziz dostlar, əziz yoldaşlar, kanalımda xoş gördük sizləri. Bu günlərim sizlərə söz verdiyim gün yaxınlaşdı və yeni bir mövzu ilə qarşınıza çıxmışam. Hansı ki heyvanlara, yem danalarına, bordaq heyvanlara hansı antibiyotikləri seçib vuracağımız barəsində söhbət açacağıq. Mövzuya keçməmişdən əvvəl aşağıdan kanalıma abunə olun ki, bu cür vacib videolardan xəbərdar olasınız və videolarda olan vacib mühüm məlumatlardan xəbərdar olmağınız üçün, vacib məqamları nəzərdən qaçırmamağınız üçün mövzunu axıra qədər izləmənizi xahiş edirəm. Deməli, mövzuya keçid almamışdan əvvəl iki böyük yanlışlıq edirik ki, bunları qeyd edeyim, sonra keçək dərman sisteminə. Birinci yanlışlığımız, heyvanı gətirdiyimiz gündən və yaxud onun səhəri günündən müalicəyə başlayırıq. Bu çox böyük yanlışlıqdır. İkinci yanlışlıq isə heyvanı alıb gətirəndən 3 gün, 5 gün sonra heyvana yem verməyə başlayırıq. Bu da bizim ikinci böyük yanlışlığımızdır. Bunları hökmən şəkildə diqqətə alın. Və yekunda bir şey də qeyd edeyim ki, bundan əvvəlki yüklədiyimiz video ki var, hansı ki ağciyər xəstəliklərinə diaqnozun qoyulması haqqında, həmin videonu əvvəldən axıra kimi izləyin ki, ağciyərə diaqnoz qoya bilməsəniz, dediyim antibiotik seçimlərini seçə bilməyəsiniz, həmçinin də müalicədən nəticə ala bilməyəsiniz. Deməli, keçək birinci məsələyə. Üst tənəffüs yollarının xəstəliyi. Əksər heyvanlarda üst tənəffüs yollarının xəstəliyi olur. Hansı ki bu əlamətlər ağız burnundan selikli eksudatın axmağı və quru öskürəklə müşahidə olunur. Bəzi halda temperatur da olur, bəzi halda temperatur olmaya da bilir. Deməli, biz heyvanı aldıq, gətirdik. Megasil, Enrolin. Bu iki antibiotikdən istifadə etməliyik. Megasil bildiyimiz amoksasilindir, Enrolin isə enrofloksasin tərkibli dərmandır. Çox gözəl nəticələri var, təmizlik və keyfiyyətinə görə ən öndə gedən antibiotiklərdəndir. Deməli, bu dərmanların istifadəsi 100 kilo diri çəkiyə 7 qram hesabı ilə gün aşırı şəkildə vurursunuz megasili, Enroleni isə 100 kilo diri çəkiyə 5 qram hesabı ilə gündəlik olaraq vurursunuz. İkisini də paralel vəziyyətdə vurmağınız önəmlidir. Ola bilər ki, heyvanlarınızın hansındasa, tutaq ki, misal üçün deyirəm, 10 baş danadır, bunun ikisində megasil ilə enrolen istifadə etdiyimizə baxmayaraq temperatur, qızdırma müşahidə edirik. Tutaq ki, 40-41 dərəcə qızdırması var heyvanın. Bu zaman immenlə həmin heyvanlara megasil enrolen ilə yanaşı ya dexametazon və yaxud da ki, flumetdən istifadə etməliyik. Bunlar isə deməli anti-inflamatuar dərmanlar olduğuna görə, antisteroid dərmanlar olduğuna görə, yəni ki, ağrı kəsici, spazma götürücü dərmanlar olduğuna görə qızdırmanı temperaturun nizam saxlayır. Həm orqanizmin bərpa olması üçün mühüm əhəmiyyəti var, həm antioksidantdır, yəni zəhərlənmə üçün önəmlidir, yaxşı dərmanlardır, həmsinin də ki, antibiotikin işləmə prinsipini daha da genişləndirir. Flumet və yaxud da ki, dexametazon ağrı ağırlıqda 100 kilo canlı ağırlığa 4 qram hesabı ilə istifadə olunur. Keçək ikinci reseptimizə. İkinci reseptimiz megasil, gentapan, flumetdir. Bunun istifadə dairəsi hansı hallarda olur? Əgər bayaq dediyimiz birinci resept yüngül soyuqluq olduğu zaman istifadə olunur. İkinci dediyimiz resept isə ağır hallarda istifadə olunur. Yəni hansı hallarda? Ağız köpüklənir, burnundan axıntılar çoxalır, gözü zığlanır, heyvanda dəhşət öskürək var, qızdırmalı ilə müşahidə olunur, çox ağır vəziyyətdə keçir heyvanın vəziyyəti və bu zaman ikinci reseptimiz istifadə edirik. Dediyim kimi, megasil, gentapan, flumet. Gentapanın istifadə qaydası 40 kilo canlı ağırlığa 1 milli hesabı ilə təyin olunur. Amma biz bunu 100 kilo diri çəkiyə, yəni canlı ağırlığa 3 qram hesabı ilə istifadə edirik. Enrolen kimi gündəlik olaraq vurulur. Megasil gün aşırı, gentapan gündəlik, flumet isə yenə də gündəlik olaraq istifadə olunur. Əziz yoldaşlar, əziz dostlar, keçək 3-cü əsas və çoxlarımızın marağına səbəb olan reseptimizə. Bu resepti hökmən şəkildə qeyd edirsiniz özünüzdə, öz bloknotunuzda. Deməli, nədir? Fenerol, oksijet və anaflex. Deməli, bunların iş dairəsi nəcürdür? Ümumilikdə məlumat verim. Hansı ki heyvanlarımızda xırıltılı, bəlğəmli öskürək var, burun axıntısı ilə müşahidə olunan yox. Xırıltılı, bəlğəmli öskürək və yaxud da heyvanda təngi nəfəslik el arasında töyüşmə deyirik. Və eyni zamanda qızdırma ola da bilər, olmaya da bilər və bəzi hallarda olur ki, heyvanda heç bir narahatçılıq yoxdur, amma 3-4 adi yemləməmizə baxmayaraq heyvanda belə deyək ki, kökəlmə getmir. 3-4 adi yem yiyir, amma heyvan kökəlmir. Bu vəziyyətdə fenerol, oksijet və anaflex istifadə edirik.
Bunu biz ümumi heyvanlarımızın hamısını işlətməyin mənası yoxdur. Çünki həm maddi baxımdan çox gəlir çıxır, baha gəlir çıxır. Həm də ki, məsləhət bilmirəm. Bu mənim öz fikrimdir. Bunu ancaq və yalnız dediyim kimi 2 ay, 3 ayda yeməyən heyvanlar olur ki, onlarda kökəlmə müşahidə eləmirsinizsə, onlara tətbiq edəsəz daha yaxşı nəticə alarsınız. Və xüsusən də bəlğəmli xırıltılı öskürəklərdə gözəl nəticəsi var. Bax, bu iki şeydə istifadə edeyim bu resepti. Deməli, fenerol, florfenikol tərkibli dərmandır. İstifadə olunur 15 kg canlı ağırlığa 2 gram hesabı ilə boynundan dəraltı bir dəfə vurursunuz. Oksiget, bildiyimiz oksitetasklin tərkibli geniş spektrli antibiotikdir. 100 kilo canlı ağırlığa 7 gram hesabı ilə əzələ içi vurursunuz. Və anafleksdəki meloksikamdır. Belə başa salım ki, iltihab əleyhinə olan bir dərmandır. Həm spazma götürücü dərmandır, həm ağrı kəsici dərmandır. Deməli, bunu da 100 kilo canlı ağırlığa 10 gram hesabı ilə boynundan dəraltı və yaxud da qabırğa üstündən dəraltı olmaq şərti ilə istifadə edirsiniz. Üçüncü reseptimiz bir dəfə vurulur heyvana. İki dəfə vursaz, kifayət edir. Təşrat vurmaq istəyirsinizsə, 5 gündən sonra təşrat bir də vurursunuz. Beləliklə, əziz yoldaşlar, yekunda sizlə vacib bir məqam haqqında danışmaq istəyirəm. Hansı ki, sizin marağınıza səbəb olan kökəltmə iynəsi haqqında bu dərman aktivet adlanır. Bu vitamin deyil. Orqanizmə lazım olacaq minerallardan ibarətdir. Deməli, bu mineral elementdir. Minerallar orqanizmdə vacib olan mühüm funksiyaları yerinə yetirirlər. Bunun istifadə qaydası 40 kg canlı ağırlığa 1 qramdır. Yəni 100 kilo canlı ağırlığa 2 qram yarım istifadə olunur əzələyici. Təyinatında 20-21 gündən bir yazılır təkrar qaydada. Amma praktiki şəkildə biz bunu 15 gündən bir, yəni ayda 2 dəfə istifadə edəsək gözəl istədiyimiz nəticəni əldə edə bilərik. Bunu müalicələrin yekununda istifadə edirik. Yəni müalicələr, soyuqluq filan, bəşməkan, qurt müalicəsi hamısını elədik və yekunda aktivet istifadə edirik hər 15 gündən bir və möhtəşəm bir gözlənilməz bir effekt ala bilirik. Deməli, hər 15 gündən bir bunu istifadə edirsiniz. Normalda 2 ay, yəni ki 4 inyeksiya, ayda 2 dəfəyə düşür. 4 inyeksiya edirsiniz. Əgər heyvanı, məsəl üçün, xüsusən erkək danaları uzun müddət saxlayırlar. Erkək danaları uzun müddətli saxlayırsınızsa, o baxır sizin maddiyyatınıza. 3 ayda, 4 ayda istifadə edə bilərsiniz və yekunda nəticəni yaxşı görə bilərsiniz. Amma dişi heyvanlar qısa müddətli saxlandığına görə, hardasa 2 ay normasıdır. İndi imkanınız çatırsa, 3 ayda istifadə edə bilərsiniz. Belə əziz yoldaşlar, mövzumuz bu qədər, amma yekunda bir şey qeyd edim ki, gələn videomuzda, yəni bazar günü üçün, ayın 7-si üçün mən video yerləşdirəcəm aktivet haqqında. Aktivet təkcə yem danalarında istifadə olunmur, təkcə kökəltmə məqsədində istifadə olunmur. Bu dərmanın buzovdan ta ki inəklərə qədər, hansı ki qısır inəklərdir, həvəsə höyrə gəlir, tutmur. Yəni, döl alma problemində çətinliyiniz varsa, o barədə də geniş bir ətraflı məlumat verəcəm, geniş bir mövzuda danışacaq. Ona görə kanalıma abunə olursunuz və mövzumuzu axıra qədər izləyirsiniz. Çox sağ olun, gələn videoda görüşənə qədər.